17 oktyabr Füzulinin azadlığı günü, Füzulinin ağ günüdür. Başqa sözlə bugün Füzulinin həm də ad günüdür. Artıq ikinci ildir ki Füzuli şəhəri günü sakinlərlə birgə böyük coşku və təmtəraqla keçirilir. Sevinçliyik ki öz doğma torpaqlarımızda yaşayırıq. 4 il bundan öncə Füzuli şəhəri yağı düşməndən azad olunanda burada bayraq saçmağa belə bir yeri yox idi. Ancaq bugünkü gün biz müasir, gözəl bir şəhərdə yaşayırıq. Şəhər gününə yığışanlar Ulu Öndər Heydər Əliyevlə bağlı fotosərgi ilə tanış oldular. Sərgidə Heydər Əliyevin sakinlərlə görüşünə və onun fəaliyyətinə dair çox sayda fotolar yer almışdı. Mənim Füzulim adlı rəsim sərgisində isə peşəkar və gənc rəssamların fırçasının məhsulu olan Füzulinin zəngin irsini əks etdirən rəsm əsərləri nümayiş olundu. Bir sənət adalmaları kimi bugün burada bir canlanma görürük. Bu tarixi abidələrin əsərləri işlənir. Biz 20 gün bundan əvvəl ezam olunmuşduq. Tarixi abidələri eskiz elədi. Həmən tarixi abidələrin əsasında bu günləri Mədəniyyət Nazirinin xətti ilə burada rəssamlarımızın əsərləri artıq nümayiş olunur. Mən fəxr edirəm ki, təmsil etdiyim Azərbaycan Dövlət Mədəniyyət və İnsanət Universitetinin müəllimləri, o cümlədən yüksək nailiyyətlər əldə etmiş tələbələrin əsərləri vardı. Onların içərisində ən çox Füzuliyə aid olan memarlıq abidələri öz əksini tapmışdı. Dekorativ tətbiqi xalq sənəti növləri üzrə ustad dərsləri və əl əməyi göz nuru əşyalarda göz oxşuyurdu. Zamanın qanadlarında Füzuli, foto sərgisində isə rayon sakinlərinin 30 il əvvəl və 30 il sonrakı fotoları nümayiş etdirilirdi. Burada olmaq, burada və hər kəsə burada evlərində xeyirli uğurlu olsun və bura çox gözəldir. 8 aydır bura gözmüşəm. Çox gözəldir təəssüratlarım. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərinə can sağlığı versin. Bütün Azərbaycan vəhdət oldu, Qarabağ aldı. Şəhər günü həmçinin sazlı sözlü idi. Böyük mütəfəkkir Füzulinin 530 illiyinə həsr olunan ədəbi musiqili kompozisiya təqdim edildi. Bu yerlərə 17 oktyabrda biz girəndə burada ermənilərin bir donuz ferması var idi. İndi bugünkü günümə baxın, bu mənzərəyə baxın, insanların yaşadığı evlərə baxın. Füzuli günü çərçivəsində sonuncu konsert proqramı isə Kurman Qayzeb Uşaq Yaradıcılıq Mərkəzində təşkil olundu. Ey Elim Füzuli adlı tədbirdə uşaqlar və yeniyetmələrin ifasında maraqlı bədii proqram təqdim edildi. Sonda möhtəşəm atəş və şanlıq oldu. Vüsalə Məmmədzadə, Novruz Kazımov, Nərmin Kərim, Astava Xəbər.